Aziz həmvətənlər, bugün Kəlbəcər rayonu işğaldan azad olundu. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Aziz Kəlbəcərlər, gözünüz aydın olsun. Doğma rayonunuz işğaldan azad olundu. Bu günü Azərbaycan xalqı uzun illər ərzində səbirsizliklə gözləyirdi. Kəlbəcər rayonu 1993-cü ilin aprelin 2-sində işğal edilmişdir. Günahsız insanlar öz dədə-baba torpağından vəhşicəsinə qovulmuşdur. Kəlbəcərin tarixi abidələrinə, təbiətinə böyük ziyan vurulmuşdur. Kəlbəcər rayonunun işğal altına düşməsi böyük faciədir. Hər bir rayonun işğal altına düşməsi böyük faciə idi. 92-ci ilin may ayında Şuşa və Laçın rayonlarının işğal altına düşməsindən sonra Kəlbəcərin də işğal altına düşməsi Ermənistanla Dağlı Qarabağ arasında coğrafi əlaqə yaratdı. Hər kəs yaxşı bilir ki, keçmiş Dağlı Qarabağ Muxtar vilayətinin Ermənistan Respublikası ilə sərhədi yox idi. Ermənistanı Dağlı Qarabağdan Laçın rayonu ayırırdı. Laçın dəhlizi ayırırdı. Və Laçın, Şuşa və ondan sonra Kəlbəcər rayonlarının işğal altına düşməsi böyük ərazidə Ermənistanla Dağlı Qarabağ arasında coğrafi bağlantı yaratdı. Və düşmənin məqsədi məhz bundan ibarət idi və Kəlbəcərin işğal altına düşməsindən sonra demək olar ki, Ermənistanla Dağlı Qarabağ arasında bir çox yollar vasitəsilə əlaqə yaradıldı və ilk növbədə silahlar, texnikalar, canlı qüvvə göndərilmişdir. Eyni zamanda sonraki Ermənistanın işğalçılıq siyasətinə də bu böyük üstünlüklər təmin etmişdir. Kəlbəcər rayonunun işğal altına düşməsi o vaxt hakimiyyətə olmuş Azərbaycan Xalq Cəbhəsinin birbaşa məsuliyyətidir. Və bütövlükdə torpaqlarımızın işğal altına düşməsində əsas günahkar Azərbaycan Xalq Cəbhəsidir. Çünki əgər 92-ci ildə onlar qanunsuz yollarla hakimiyyətə gəlməsəydilər, əgər dövlət çevrişi etməsəydilər, ola bilər ki, torpaqlarımızın işğal altına düşməsi olmaya bilərdi. Əlbəttə ki, tarixə qayıdıb nə ola bilərdi, nə olmaya bilərdi demək çox çətindir. Ancaq hər halda torpaqlarımızın işğal altına düşməsində onların birbaşa iştirakı əli var və bu məsuliyyəti onlar daşıyır. Çünki 92-ci ilin yaz aylarında hakimiyyət uğrunda mübarizə pik həddə çatmışdır. Azərbaycanda daxili çəkişmələr baş alıb gedirdi. Xaos, böhran yaranmışdır. Siyasi böhran yaranmışdır. Və hakimiyyət uğrunda mübarizə çox ciddi fəsadlara gətirib çıxarmışdır. Ermənistan isə bundan istifadə edərək torpaqlarımızı zəbt etməyə davam edir. Və Şuşa və Laçının işğal altına düşməsindən sonra vəziyyət kritik həddə çatdı. Və bundan istifadə edərək Azərbaycan Xalq Cəbhəsi dövlət çevrilişi edərək hakimiyyətə gəldi. Ancaq ondan sonra nə oldu? Ondan sonra bütün səylərini öz laxlamış hakimiyyətini möhkəmləndirmək, ölkəmizdə repressiyalar təşkil etmək, senzuranı tətbiq etmək və digər antidemokratik addımlar atmaq idi. Torpaqlar işğala məruz qalırdı. Mülki əhalimiz öz dədə-baba torpaqlarından didərgin salınırdı. Azərbaycan Xalq Cəbhəsi onun rəhbərliyi ancaq bir məqsədi güdürdü ki, öz ciblərini doldursunlar, öz yaxın adamlarını vəzifələrə təyin eləsinlər və öz hakimiyyətin ömrünü uzatsınlar. Və Kəlbəcərin
işğal altına düşməsi bax bu çirkin addımların nəticəsidir. Başqa gün ola da bilməzdi. İndi gənc nəsil xatırlamır. Ancaq bilməlidirlər o vaxt Azərbaycana kimlər rəhbərlik edirdi. Hansı bilik sahibləri, hansı səriştə sahibləri. O adamların heç bir təcrübəsi yox. O adamlar, o rəhbərlikdə təmsil olunmuş adamlar, yüksək postlar tutmuş adamlar bir gün belə heç bir idarəyə, heç bir kiçik bir müəssisəyə rəhbərlik etməmişlər. Onlar ölkəni, xüsusilə böhranlı vəziyyətdə olan ölkəni necə idarə edə bilər? Amma onların vəzifə xərisliyi, tamah, iştah, görməmişlik Azərbaycanı bax, bu vəziyyətə gətirib çıxardı. Baxın, görün, kimlər idarə edirdi Azərbaycanı o. Parlamentin sədri, kiçik elmi işçi idi. Özü də uğursuz bir elmi işçi idi. Dövlət katibi, komsomoldan çıxmış kariyerist, özü də sonraki mərhələdə öz liderinə həyanət etmiş, onun kürsüsünə, kreslosuna göz dikmiş, onun ölümünə hamıdan çox sevinmiş. Və ondan sonraki həyatını sadəcə olaraq xarici dairələrin idarəsi altında keçirən bir adam. Onlardan hansı idarəçilik gözləmək olardı? Onlardan hansı vətənpərvərlik gözləmək olardı? Hansı peşəkarlıq gözləmək olardı? Xarici İşlər Naziri, heç bir dildə danışa bilməyən təsadüfi bir adam, fizika müəllimi. Hansı ki, ümumiyyətcə başa düşmürdü ki, xarici münasibətlər nədir, beynəlxalq norma prinsiplər nədir. Sadəcə olaraq turist kimi ora-bura gedirdi və ağzına gələni danışırdı. Müdafiə naziri, riyaziyyat müəllimi. Riyaziyyat müəllimi müdafiə naziri ola bilərmi? Məhz bu riyaziyyat müəllimi Şuşanı düşmənə təhvil verdi. Deyirdi ki, Şuşa əldən gedərsə başıma güllə vuracaq. Gəlib sizin yanınızda beynimə bir dənə gülləncağı burada da yıxılacam. Bugünə qədər orada-burada sülənir. Şuşanı biz qaytarmışıq, biz! Siz satmışsınız onu. Xalq xainləri, Daxili İşlər Naziri, quldurluq başalıb gedirdi. Jurnalistlər həbs olunurdu, döyülürdü canlı efirdə. Maşınların bagajnikinə atılırdı. Buydu Azərbaycan Xalq Cəbhəsinin rəhbərləri, başnazir, elmi kommunizm üzrə kiçik elmi işçi idi. Baxın, bu təzadlara baxın. Bazar iqtisadiyyatı prinsiplər əsasında ölkə iqtisadiyyatını qabağa aparmağa məcbur olan adam elmi kommunizm üzrə elmi işçi. Hansı idarəçilik, hansı islahatlar, hansı müdafiə qabiliyyəti təmin oluna bilərdi? Və bizim dərdimiz də faciəmiz budur ki, təsadüfi adamlar hakimiyyətə gəldi, hakimiyyəti qəsb etdi qanunsuz yollarla və ölkəmizi uçuruma aparırdı. Uçuruma aparırdı. Əgər Heydər Əliyev haqqın tələbi ilə 93-cü ildə gəlməsəydi, Azərbaycan nəinki öz qalan torpaqlarını itirəcəkdi, ümumiyyətcə, dövlətçilik əlindən gedəcəkdi. Və öz laxlamış hakimiyyətini saxlamaq üçün vətəndaş müharibəsini başladılar. Öz əskərlərini əsir götürmüşdülər, Gəncəni bombalamışdılar. Bunu heç kim unutmasın və bilməyənlər bilsinlər və gənc nəsil bunu bilsin. Kim bizi bu bəlaya soxdu? Kim bu bəlanın səbəbkarıdır? Kim 1 milyon insanın ağır vəziyyətə düşməsinin səbəbkarıdır? O vaxt ki, Azərbaycan Xalq Cəbhəsi hakimiyyəti. Onlar əslində indi paralel aparsaq, onların obrazı elə bir kollektiv Paşinyandı onlar. Savadsız, biliksiz, İradəsiz, qorxaq, fərari, idarə etmədə heç bir təcrübəsi olmayan, xarici dairələrin
təsiri altında olan, onların əliylə idarə olunan və öz ölkəsini məhv edən. Bax, kollektiv Paşinyan da onlar. Onları tanımayanlar, əgər onlar haqqında hər hansı bir təsəvvür yaratmaq istəsələr, bax, Paşinyana baxsınlar. Onun addımlarına baxsınlar və o vaxt onun simasında, o vaxt Azərbaycan Xalq Cəbhəsinin və ölkə rəhbərliyinin simasını görəcəklər. Kəlbəcər bizim qədim torpağımızdır. Qədim Azərbaycan torpağıdır. Kəlbəcər bizim ərazi baxımından ən böyük rayonlarımızdan biridir. Kəlbəcərin tarixi abidələri bizim böyük sərvətimizdir. Həm məscidlər, həm kilisələr bizim tarixi sərvətimizdir. Və onu da Azərbaycan xalqı yaxşı bilir və bütün dünya bilməlidir ki, Kəlbəcərdə mövcud olan kilisələr qədim Qafqaz Albaniyası dövlətinə məxsusdur. Bunu təsdiqləyən bir çox tarixi sənədlər var. Bu, heç kəsə sir deyil. Sadəcə olaraq, erməni dırnaqarası tarixçiləri və saxtakarlar saxtakarlıq edərək qədim Alban kilisələrini erməniləşdiriblər, öz yazılarını ora əlavə ediblər və bu kilisələri özününküləşdiriblər. Tarixə baxmaq kifayətdir ki, hər kəs görsün ki, 1830-cu illərdə Çar Rusiyası Alban kilisəsini ləğv etdi və Alban kilisəsinin bütün mülkiyyətini erməni Qriqoryan kilisəsinə verdi və erməni keşişləri və onların havadarları bu kilisələri mənimsəməyə başlamışlar. Qafqaz Albaniyasının tarixini sildirmək, unutturmaq onların başlıca vəzifəsi idi. Amma biz imkan vermədik. Azərbaycanda bu məsələ ilə bağlı kifayət qədər böyük, deməli, elmi baza var, əsərlər var və bu əsərlər dünya ictimaiyyətinə, nəinki elm ictimaiyyətinə, bütövlükdə dünya ictimaiyyətinə çatdırılır və çatdırılmalıdır. Qafqaz Albaniyası böyük dövlət olub, onun paytaxtı Qəbələ şəhəri olub. Qafqaz Albaniyasına aid olan tarixi abidələr, kilisələr bizim tarixi mədəni sərvətimizdir. Biz bu kilisələri qoruyuruq. Mən bu kilisələrdə dəfələrlə olmuşam. Şəki şəhərində, Qəbələ rayonunda, Udin kilisəsində və bildiyiniz kimi müharibə dövründə Heydər Əliyev fondunun təşəbbüsü ilə Niç qəsəbəsində qədim Udin Qafqaz Albaniyası kilisəsinin təmir işləri yekunlaşdı və kilisənin açılışı oldu. Biz bu kilisələri öz mədəni sərvətimiz kimi qoruyuruq. Ona görə heç kim narahat olmasın. Bu kilisələr bundan sonra da dövlət tərəfindən qorunacaq və Azərbaycanın multikulturalizmlə bağlı, dinlər arası münasibətlə bağlı apardığı siyasət bütün dünya tərəfindən təqdirlə qarşılanır. Dünya liderləri tərəfindən təqdirlə qarşılanır. Narahatlıq ifadə etmək istəyən bəzi qərb dairələri bizim dağılmış məscidlərə baxsınlar. Ağdam məscidinə, Şuşa məscidinə, Zəngilan, Cəbrayıl və digər Füzuli məscidinə ya dağılıb o məscidlər ya da ki təhqir edilib. Donuzlar saxlanılıb. Niyə bu narahatlıq doğurmurdu? 30 il niyə bu barədə heç kim məsələ qaldırmırdı bizdən başqa? Dəfələrlə mən bu məsələni qaldırmışdım. Beynəlxalq tribunalardan, beynəlxalq kürsülərdən, xarici həmkarlarımla təmaslar əsnasında nə üçün buna heç kim narahatlıq ifadə etmirdi? Nə üçün bu məsələ ilə bağlı heç kim beynəlxalq heyət göndərmək istəmirdi? Suallara cavab istəyir Azərbaycan xalqı. Biz bu cavabı bilirik. Ona görə bir də demək istəyirəm ki, bizim işimizə qarışmaq istəyən, yaxud da ki, nədəsə ittiham etmək istəyən, getsin ilk növbədə
aynaya baksın, güzgüye baksın. Kəlbəcər rayonu füsünkar təbiətə malikdir. Zəngin, mədəni irsə malikdir. Kəlbəcər rayonunda bizim bir neçə böyük çayımız mənbə alır. Çaylarımızın mənbəyi Kəlbəcər rayonudur. Onların arasında ən böyük Tərtər çayıdır. Uzunluğu 200 kilometrdir. Bazar çay, Xaçın çay, onların uzunluğu haradasa 200 kilometre yaxındır. Bu çaylar böyük ərazini qidalandırır. Ancaq mənfur düşmən bizi bu imkanlardan məhrum etdi. Çünki Tərtər çayı 70-ci illərdə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə inşa edilmiş Sərsəng su anbarına axıdılır. Və Sərsəng su anbarı o vaxt o məqsədə tikilmişdir ki, 6-7 Qarabağın Aran zonasında yerləşən rayonlarda suvarma işləri təmin edilsin. Və o vaxt Sərsəng su anbarı inşa ediləndən sonra 100 min hektar ərazi, heç vaxt suvarılmayan ərazi artıq suvarılmağa başlamışdır. Ağdam, Göranboy, Yevlax, Bərdə, Tərtər və digər rayonlar oradan qaynaqlanır. Mənfur düşmən suyumuzu kəsdi. Yayda suyu kəsirdi, qışda buraxırdı və su basırdı bütün torpaqlar. Bizə qarşı ekoloji terror təşkil edilir. Ermənistan terror dövlətidir. Bu terrorun bir çox əlamətləri var. Tarixi abidələrimizin dağıdılması, mülki əhaliyə qarşı törədilən soyqırımı, meşələrimizin qırılması, çaylarımızın məcrasının dəyişdirilməsi və digər əlamətlər var. İndi baxın, Tərtər çayı, hansı ki Kəlbəcərdən başlayır, o artıq Sərsəng su anbarında və ondan sonra su qovuşan su anbarında yığılırdı. İşğalçının maraqlarını təmin edirdi, bizə isə su gəlmirdi. İndi su qovuşan qəsəbəsini biz alandan sonra artıq suyun verilməsi başlamışdır. Və 100 min hektara suyun verilməsi nəzərdə tutulur. Kəlbəcər rayonunda böyük meşə əraziləri vardır. 24 min hektar meşə ərazisi var Kəlbəcər rayonunda. Bu böyük sərvətimizdir. Mənfur düşmən bu meşələri qırıb, talayıb, satıb və son günlər ərzində görün hansı çirkin işlərlə bunlar məşğuldur. Meşələri yandırırlar ki, ekoloji faciə, fəlakət yaratsınlar. Meşələri qırırlar, aparırlar ki, orada Ermənistanda satsınlar bu oğrular. Evləri yandırırlar, hansı ki o evləri onlar tikmiblər. Onlar Kəlbəcərlərin evlərinə girib soxulublar, orada yaşayıblar. Məktəbləri yandırırlar. Ev heyvanlarını hansıları ki apara bilmirlər, öldürürlər. Görün kimlərlə biz üz-üzəydik, hansı vəhşilərlə üz-üzəydik. Və bir də deyirəm mən və hər dəfə də deyəcəm, bizim qələbəmiz təkcə Ermənistan dövləti üzərində əldə edilmiş qələbə deyil. Biz erməni faşizmini məhv etdik. Biz Kəlbəcəri bərpa edəcəyik. Heç kimin şübhəsi olmasın. Və həyat qayıdacaq Kəlbəcərdə, kənd təsərrüfatı inkişaf edəcək, xüsusilə heyvandarlıq, bizim orada böyük otlaq sahələrimiz var. Kəlbəcərin zəngin təbii qaynaqları var, təbii resursları var ki, düşmən vəhşicəsinə bu resursları istismar edib. Sovet vaxtında bütün Sovet məkanında məşhur olan isti su, suyu Kəlbəcərdə istehsal olunurdu. İndi isti su da bizim nəzarətimizə qayıdır. Vaxtı ilə orada böyük kurort zonası idi.
mənfur düşmən hər tərəfi dağıdıb. İndi o görüntülər var, hər kəs görə bilər. Hamısını bərpa edəcəyik. Kəlbəcəri yenidən quracağıq, kətləri, Kəlbəcər şəhərini tapşırıq vermişəm ki, şəhərin yenidən qurulması ilə əlaqədar baş plan hazırlansın, təkcə Kəlbəcər şəhəri yox, bütün şəhərlər üzrə və həyat qayıdacaqdır. Kəlbəcərdə mənfur düşmən digər cinayət törədib, qanunsuz məskunlaşma edib, həm Ermənistan ərazisindən qanunsuz yollarla orada insanlar məskunlaşıb, həm xarici ölkələrdən, bu isə hərbi cinayətdir. Və Cenevre Konvensiyasına görə hərbi cinayət sayılır və biz düşməni məsuliyyətə cəlb edəcəyik, cavab verəcəkdir. Bütün hərbi cinayətlərə görə, bütün dağıntılara görə. İndi Ağdam şəhərində olarkən bir salamat bina tapmadım. Füzulidə də həmçinin, Cəbrayılda da həmçinin. Hər tərəfi dağıdıb. Belə bir ki, vəhşi qəbilə keçib orada. Biz isə qrup yaradanıq və yenidən bu şəhəri, bu rayonları biz dirçəldəcəyik. O rayonların bərpası ilə bağlı böyük planlarımız var. Artıq bu planlar reallaşır, infrastruktur layihələri icra edilməyə başlayır. Şuşaya yeni yolun çəkilişi artıq başlanmışdır. Sovet vaxtında Şuşaya getmək üçün bir yol var idi, Ağdam, Ağdamdan Xankəndiyə, Xankəndidən də Şuşaya. İndi biz yeni yol çəkirik, Füzuli rayonundan, Xocavənd rayonunun bir hissəsindən yol keçəcək və göstəriş vermişəm ki, tezliklə bu təmin edilsin, halbuki bu böyük işdir, orada yol olmayıb və meşələrin içi ilə Yol salınır, dərələr, təpələr, çox ağır relyef var orada, amma biz bunu edəcəyik. Dəmir yollarını bərpa edəcəyik, o cümlədən Naxçıvan Muxtar Respublikasına gedən dəmir yolunun bərpası ilə əlaqədar artıq ilkin göstərişlər verilmişdir. Bərdə-Ağdam dəmir yolunun bərpası ilə əlaqədar artıq praktiki addımlar atılmışdır. Və Ağdam rayonunun bərpası üçün və gələcəkdə orada yaşayacaq insanların rahatlığı üçün bu yol mütləq olmalıdır. Yəni, bütün bu işlər indi planlı şəkildə aparılacaq və Azərbaycan vətəndaşları görüləcək işlərlə bağlı müntəzəm olaraq məlumatlandırılacaqdır. Və bütün işləri biz planlı şəkildə etməliyik. Bir də demək istəyirəm, ilk növbədə ziyanın hesablanması, Beynəlxalq ekspertlərin deməli, iştirakı ilə bütün dəymiş ziyanın hesablanması, ondan sonra məhkəmə iddiaları, ondan sonra baş plan əsasında şəhərlərimizin yenidən qurulması, kətlərimizin yenidən qurulması ilə əlaqədar lazım olan tədbirlər, kənd təsərrüfatı, digər infrastruktur layihələr, su, işıq, ondan sonra yollar, İndi biz düşməni Şuşadan qovanda ora gedən su xəttini sıradan çıxarıb. İndi Şuşada su yoxdur. Bax, budur bu düşmən. Bizim əskərlərimiz görəndə ki, Ağdam rayonunun bir kəndində erməni əhalisi vaxtında çıxa bilməyib, onlara şərait yaradıb ki, çıxsın. Söz deyən olmayıb onlara. Amma mənfur düşmən bizim meşələrimizi yandırır, evlərimizi yandırır, su xəttini sıradan çıxarıb, hesab edir ki, bu bizi dayandıracaq. Biz istənilən yerə su xətti çəkmişik, ucqar dağlara çəkmişik, dağ kəndlərinə çəkmişik. Hamısını bərpa edəcək, hamısını artıq müvafiq göstərişlər verilibdir və əminəm ki, vaxtı-vaxtında bu işləri biz görəcəyik. Düşmən Kəlbəcərə yeni bir eybəcər ad verib. Onlar xəritələr düzəltmişdilər. Dağlı Qarabağ, Dırnaqarası, Respublikası. Hani o xəritələr? Hamısı məhv oldu. O xəritələr sadəcə olaraq kağız parçasıdır. Bütün həm Dağlı Qarabağ Muxtar Vilayətinin,
ərazisini, Şuşanı, eyni zamanda bütün ətrafda yerləşən 7 rayonu da aid etmişlər Dırnaqarası Dağlı Qarabağ Respublikasına. Və bu xəritələri dərc eləyirdilər, dərsliklərə salmışdılar, sərgilərdə nümayiş etdirirdilər. Bu xəritələri onlar elə təqdim edirdilər ki, budur Dağlı Qarabağ Respublikası. İndi nə qalıb o xəritələrdən? Heç nə. Azərbaycan öz ərazi bütövlüyünün bərpası istiqamətində lazımı addımlar atıbdır. Və mən bir daha qayıtmaq istəyirəm danışıqlar dövrünə. O vaxt dəfələrlə mənə deyilirdi ki, münaqişə yalnız sülh yolu ilə həll olunmalıdır. Deyə bilərəm ki, bütün beynəlxalq təşkilatlar, bütün təmasda olduğum böyük dövlətlərin liderləri deyirdilər dəfələrlə ki, münaqişənin hərbi həlli yoxdur. Bu ifadələr açıq mətbuatda da var. Mən nə deyirdim? Deyirdim ki, var. Deyirdim ki, lazım olsa hərbi yolla torpaqlarımızı azad edəcək. Dedim ki, müharibə heç zaman istisna olunmur. Və dəfələrlə danışıqlar dövründə müxtəlif mərhələlərdə təklif irəli sürülürdü ki, Azərbaycan tərəfi müharibə yolundan imtina eləsin. Mən heç vaxt buna razılıq vermirdim. Ondan sonra məni ittiham eləməyə başlayırlar ki, İlham Əliyev müharibə başlamaq istəyir. Mən deyirdim ki, mən məsələni sülh yolu ilə həll etmək istəyirəm. Amma həll etmək istəyirəm. Ermənistan nə istəyirdi? Status quo-nu saxlamaq, əbədi etmək. Və hesab edirdilər ki, əgər 26-27 il ərzində buna nail olubsa, deməli, bundan sonra da nail olacaq. Hesab edirdilər ki, onların havadarları daima onları müdafiə edəcəklər, onların arxasında duracaqlar, onların əvəzinə müharibə aparacaqlar. Onlar ümumiyyətcə hesab edirlər ki, bütün dünya bunlara borçludur. Və bu ziyanlı və xəstə təfəkkürlə onlar öz ölkəsini idarə etmək istəyirlər. Kimsə gəlməlidir, bunlara mütləq köməklik göstərməlidir. Və siz özünüz nəyə qadirsiniz? Özünüz nəyə qadirsiniz? Əgər hər zaman kiminsə ətəyindən yapışıb, hansısa imtiyaz umursunuz. Bu təfəkkür onların cəmiyyətini də demək olar ki, yanlış istiqamətə aparıb. Bugün də hamıdan narazıdırlar. Bugün də hamıya qarşı iddialar irəli sürürlər ki, nə üçün bizi heç kim müdafiə eləmir və sizi kim müdafiə etməlidir? Siz müstəqil ölkəsiniz, əgər belə demək mümkündürsə, müstəqil ölkə kimi də yaşayın. Bir, ikincisi, siz başqasının torpağını zəbt eləmişsiniz. 1 milyon insanı evsiz, eşiksiz qoymuşsunuz. Bütün binaları, evləri, şəhərləri dağıtmışsınız. Siz vəhşilər kimi özünüzü aparmışsınız. Haqq ədalət sizin tərəfinizdə deyil, beynəlxalq hüquq sizin tərəfinizdə deyil, tarixi həqiqət sizin tərəfinizdə deyil. Amma hesab edirlər ki, əbədi saxlayacaqlar bu torpaqları, hesab edirlər ki, nəsillər keçəcək, dəyişəcək, Azərbaycan xalqı bunu unudacaq, bu vəziyyətlə barışacaq. Səhv etdilər, heç vaxt biz bu vəziyyətlə barışma fikrində deyildik. Və mən prezident kimi əlimdən gələni edirdim ki, bu illər ərzində Dağlı Qarabağ məsələsi daim gündəlikdə olsun, özü gündəliyin mərkəzində olsun. Daim, həm ölkə daxilində vətənpərvərlik, milli qürur, həmrəylik hissləri daha da yüksək səviyyə qalxsın. Həm beynəlxalq müstəvidə daim bu məsələ gündəlikdə olsun, hər kəs bilsin, həqiqət nədən ibarətdir? Hər kəs bilsin, təcavüzkər kimdir və zərər çəkmiş tərəf kimdir? Və biz buna nail olduq. İndi dünyada hər kəs bunu bilir. Və vətən müharibəsi dövründə əgər xarici mətbuata fikir yetirsək, görərik ki, əlbəttə ki, qərəzli, islamofob, anti-Azərbaycan, erməni pərəst məqalələr və reportajlar üstünlük təşkil edir.
ancaq eyni zamanda əvvəlki dövrdən fərqli olaraq bir çox obyektiv, həqiqəti əks etdirən reportajlar, məqalələr də dərc edildi. Və deyə bilərəm ki, informasiya müharibəsində biz qələbə qazandıq. Biz döyüş meydanında qələbə qazandıq. İnformasiya məkanında qələbə qazandıq. Siyasi müstəvidə qələbə qazandıq. Və müharibənin nəticələri mən deyən kimi oldu. Mən ilk günlərdən deyirdim ki, hərbi siyasi yollarla bu məsələ öz həllini tapmalıdır. Və deyirdim ki, biz hərbi yollarla məsələnin həllini hər an dayandıra bilərik. Və buna hazırıq. Bir şərtlə, Paşinyan şəxsən özü deməlidir ki, nə vaxt o bizim torpaqlarımızdan çıxır. Öhdəliyi götürməlidir, tarix verməlidir və deməlidir ki, nə vaxt bizim torpaqlarımızdan çıxır. Bu olan kimi mən dayandırıram bizim hücum əməliyyatlarımızı. O artıq cəzasını alır. Halbuki o vaxt o 7 şərti bizə irəli sürəndə demişəm, bir şərtim var mənim, sənin 7 şərtimi atıram zibil yeşiyinə. Bir şərtim var, rədd ol, çıx get torpağımızdan. Öz xoşunla çıx get. Əgər qulaq assaydı, bu rəzil vəziyyətə düşməzdi. Müharibənin nəticələri də mən deyən kimi oldu. Hərbi yollarla Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı, Murovdağ, Suqovuşan, Hadrut, Xocavənd rayonunun böyük hissəsi və Şuşanı biz azad etdik. Döyüş meydanında düşmənin belini qırdıq. Və Şuşanın azad olunmasından bir gün sonra 70-dən çox kəndi azad edəndən sonra düşman diz çökdü. Kapitulyasiya aktına imza attı. Hələ ki, bilmirəm harada, onu gizlədirlər. Yəqin ki, nə vaxtsa bizə deyəcəklər, Paşinyan, harada imzalanmışsan sən bu kapitulyasiya aktını? Ancaq məcbur olub, bizim şərtlərimizi qəbul edib, müharibə bir də göstərdi kim kimdir. Ermənistan məğlub edilmiş ölkədir, Azərbaycan zəfər çalmış ölkədir. Kəlbəcər bizimdir, Qarabağ Azərbaycandır.